Sentyabrın 12-si gecə saatlarından etibarən Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhəddinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törədilib. Reportun xəbərinə görə Azərbaycan ordusunun həyata keçirdiyi qətiyyətli cavab tədbirləri zamanı Ermənistanın təxribatının qarşısı alınıb. Bölümələrimiz tərəfindən strateji əhəmiyyətə malik bir sıra hakim yüksəklik nəzarətə götürülüb. Əməliyyat çərçivəsində Ermənistan silahlı qüvvələri məxsus Görüs rayonu və Novruzlu yaşayış məntəqəsi istiqamətlərində 2 ədəd S-300, 5N-63 radarı, 3 ədəd S-300 buraxıcı qurğusu, Basarkeçər rayonu və aşağı qaranlıq yaşayış məntəqəsi istiqamətlərində isə 2 ədəd S-125 radarı, eləcə də xeyli sayda canlı qüvvəsi məhv edilib və yaralıları var. Qarşı tərəfin bu istiqamətdə hava hücumundan müdafiə sistemi çökdürülüb. Həmçinin qarşı tərəfə məxsus 1 ədəd radio elektron mübarizə vasitəsi, JITEL, 20-yədək ədəd top və haubitsa, ondan çox mini atan və 6-sı sursatla dolu olmaqla ümumilikdə 32 ədəd avtomobil texnikası sıradan çıxarılıb. Bundan başqa Ermənistan silahlı qüvvələrinin bölmələrinə məxsus 1-i sursatla dolu olmaqla 3 ədəd KAMAZ, 1 ədəd Ural və 1 ədəd UAZ-3962 markalı avtomobil, 3 ədəd mühəndis texnikası, 3 ədəd mini atan, 1 ədəd İqla S daşınan zenit raket kompleksi, 135 ədəd müxtəlif avtomat, pilomiyot, qumbara atan, 20 qutu əl qurumbarası, 2 ədəd optik cihaz, 2 ədəd rabitə vasitəsi və 14500-dən çox döyüş sursatı qənimət olaraq ələ keçirilib. Ümumilikdə qarşı tərəfin 53 döyüş mövqeyi, 2 mini atan atəş mövqeyi, xeyli sayda hakim yüksəklik nəzarətə götürülüb. Zod istiqamətində yerləşən 538-ci əlahiddə dağıtıcı briqadasının daimi dislokasiya məntəqəsi 2 ədəd S-300 və 2 ədəd S-125 divizyonlarının start mövqeləri darmadağın edilib.